Təyyarədə əl yükü kimi daşınmasına icazə verilən əşyaların siyahısı genişləndirilib. Bu, Nazirlər Kabinetinin koronavirus pandemiyası dövründə Azərbaycanda uçuşların və hava nəqliyyatı ilə sərinliyin daşınmalarının təşkili üzrə müvəqqəti qaydalarına etdiyi dəyişikliklərdə əksini tapıb. Bundan öncə istisna hallarda qüvvədə olan qərara əsasən avia şirkətlərin qaydalarına əsasən müəyyən edilən şəxsi istifadə əşyalarının, notbuk, portfel, qadın çantası və s. kimi əşyaların daşınması mümkündü. Dəyişikliyə əsasən əl yükü kimi daşınmasına icazə verilən şəxsi tvadə əşyaların siyahısı genişləndirilib. Siyahıya foto-video kamera, kompüter çantası, çantalar yalnız təyinat üzrə istifadə edilməlidir. Üst geyimi, palto və plaj kostyum, güldəstəsi, uşaqlarla uçuş zamanı uşaq yeməyi və uşaq yol beşi, çətir, uçuş zamanı oxumaq üçün qəzet, jurnal və digər materiallar daxil edilib. Noutbuk yeni siyahıda yer almayıb. Ev heyvanlarının daşınmasını tənzimləyən müvafiq qaydalara riayət etməklə ev heyvanlarının daşınmasına da icazə verilib.